Gönül, ne olur Reyhan nəsə olub? Məni bura Reyhan göndərib. Özü hardadır bəs? Bizim tanışdığımız çox maraqlı olub. Müasir dövrün Leyli Məcnunu demək olar. Mən bu işi öyrənim, arxasıca düşməyim deyə belə deyirsən. Fidan, bu qədər çətindir də sənə mən başa düşməyə? Başa düşməyəcəm. Onsuz da geç tez öyrənəcəm. Dedim ki, tap o adamı. Emin, ne oldu? Kören oğlu. Nazi ben konuşu görüp. İki nefer kişi maşına basıp atardım. Ata Ocağı, 31 May, saat 22'de, Xəzərdə.